Her şeyi yalanlar deyirlər. Prezidente müraciət yazanda orada dəftərxana zadı, burada yerlərdə deyirlər ki, pul ver, monsudan göndəriləcək istədiyimiz yerə, sən prezidente bir müraciət yazıyı istəmirsən, səhv eləmişsən. Deyirəm ki, mən nətən onu yazım? Prezident deməz ki, bu kimdir bu? Eğer prezidente gedib satırsa yazırlar, deyərəm bu hüquqşünasdır, bu nətən hüquqşünasdır ki, mənə bu müraciət deyir, belə ağzı dolusu, ağzı dolusu, səhər deyir ki, səhv eləmişəm. Bu beləncək vəziyyətdir. Orada da onu yenə alladılar. Oradan da göndərlər. Neçə dəfə məktub göndərlər ki, Azərbaycan Torpaq və Xəritə Çəkmə Komitəsinin aparatına, komitənin sədri var, onun müavinləri var, onların familiyasına getməlidir. Aparat nədir? Bu oyun aparatıdır. Nə bilim, nə aparatdır o? Aparatına və deyirlər ki, güya filankəsə cavab verir. Heç bir cavab zat gəlmir. Neçə yerin aparatına gedib yazı, müraciət, ondan heç bir cavab gəlmir. Bax, beləncədir vəziyyət. Xarş ilə bizim bu torpaqlarımızı, bu fırıldaq məmurların əlindən, İsmailin meşə təsərrüfatının fəaliyyəti yoxlanılsın, ona hüquqi qiymət verilsin, mən bunu yazılıda müraciət edəcəm. Eyni zamanda torpağı da yoxlanılıb, hüquqi qiymət verilsin. Bax, rayon ərazisində Ekologiya Təbii Sərvətlər Nazirliyinin regional idarəsi var. Onlar bir reaksiya vermirmi bu işə? Müəllim, onlar hamısı dərək Xəlvət Tülkü bəy, mən bilmirəm. Bir adam üç dəfə, əgərləri üç dəfə yüksək məbləqdə cəlməyə məruz qalıbsa, onun bir qəpində ödəmirsə, təzdən gəlin meşə qırırsa, burada mən heç bir dövlətçilikdən, heç bir şeydən adını da çəkmək istəmirəm, onların adını da qəbul eləmirəm. Nə işlə məşğul özləri bilir, mən bilmirəm heç nə.